Salam əziz dostlar, növbəti videoda xoş gördük sizə. Bu günləri sizə ailələrin daha çox uşaqlarına kimsəyə güvənmə deyərək əslində onları qorduqlarını düşündükləri mövzu haqqında danışmaq istəyirəm ki, sizin uşaqlarınıza kimsəyə güvənmə, heç kəs sənə doğruları söyləmir, çalış ancaq ailəndən başqa kimsəylə ünsiyyət qurma kimi ifadələrlə övladlarını qorduğunu düşünən ailələrə bir neçə əsasən bu mövzuda fikirlərimi söyləyəcəm. Bir, siz bu sözləri deyərək əslində övladınızı qorduğunuzu düşünürsünüz, amma övladınızın ən böyük gücünü, özünə güvənini sarsıdırsınız. İki, o uşaqlarda skeptikliyi, yəni şübhəciliyi formalaşdırırsınız. Şübhəciliyi formalaşdırdığınızda nə baş verir? Uşaqlar artıq hər şeyə şübhə ilə yanaşmağa başlayırlar, şübhə duymağa başlayırlar, insanlara şübhə duymağa başlayırlar. Və nə baş verir sonda? Uşaqlar böyüdükcə çevrəsindəki insanlara inanmamağa, şübhə ilə yanaşmağa başladıqca təkcə çevrəsindəki insanlar deyil, olduqları mühitə, olduqları cəmiyyətə, olduqları kollektivə də qarşı daim öz aralarında bir məsafə qoymağa çalışırlar. Nəticə itibarilə sosiallaşa bilmirlər. Sosiallaşa bilmədiyi zaman da daim daxili bir yalnızlıq onlarda hər zaman aktiv halda olur və bu yalnızlıq onları getdikcə daha da asosiallaşdırır, daha çox şübhəyə girməsinə, şübhə duymasına səbəb olur. Bu da nəticə etibarilə ard-arda bir neçə ağır psixi pozuntulara gətirib çıxara bilir ki, bunun başında OKB durur, obsesiv-kompulsiv pozuntu. Obsesiv-kompulsiv pozuntu haqqında danışmışıq, əvvəlki videolarda görə bilərsiniz. Qısa olaraq deyim, takıntılı düşüncələr və takıntılı təkrarlanan davranışlar başlayır. İkincisi, skeptiklik paranoid şəxsiyyət pozuntusunu yaradır, yəni paranoyal psixoz yaradır. Bu məsələ ilə bağlı videomuz var, baxa bilərsiniz. Paranoyal psixoz da ağır bir xəstəlikdir. Qısa olaraq onu deyim ki, paranoyal psixozdan əziyyət çəkən insanlar maksimum dərəcədə hər özünü, bütün dünyanı özünə qarşı təhlükə hiss eləməyə başlayırlar və hər kəs də özünə qarşı təhlükə hiss elədiyi üçün də daim özünü müdafiə ehtiyacı duyduqlarına görə sosial həyatları demək olar ki, iflas olur və dolayısıyla bu iş həyatlarına da iflas olmasına səbəb olur. 3. Bu insanlarda artıq sosiallıq alınmayacağı zaman ya virtual münasibətlərə meyillənirlər, real həyatdan qopurlar, ya da xəyali bir dünya qurular özlərinə. Bu da onlarda şəxsiyyətin bölünməsi ilə nəticələnir ki, bu da getdikcə şizofrenik pozuntulara gətirib çıxarda bilir və şizofreniya xəstəliyi kimi ağır nəticələrə gəlib çıxa bilir. Bütün bunlar konkret olaraq sizin əslində onları qorumaq üçün heç kəsə güvənmə, hər ki ancaq ailəndən başqa kimsə ilə ünsiyyətdə olma ifadələrindən yaranan ciddi pozuntulardır. Ona görə də əziz valideynlər, övladlarınıza bu tip ifadələrin yerinə tam fərqli ifadələr istifadə edin ki, onların həm özgüvənləri formalaşsın, həm də cəmiyyətə, sosial münasibətlərə qarşı açıq olsunlar. Birincisi, heç kəsə güvənmə demək əvəzinə hər zaman, hər məsələdə düşünərək addım at, bunu deyə bilərsiniz. İki, qurduğun ünsiyyətdə, münasibətlərdə insanların sizi yönləndirməsinə deyil, öz qərarlarınızı üstünlük verin sözünü. Deyə bilərsiniz. 3. İnsanların hamısı pis deyil, amma içlərində pisi də, yaxşısı da var. Onları ayırt etməyi öyrən, deyə bilərsiniz. İnsanlarla ünsiyyətdə hər zaman nə istədiyini bil, deyə bilərsiniz. Yəni, dolayısıyla insanlara güvənmə əvəzinə insanlara güvənməkdən daha çox özünüzə güvənin və bütün münasibətləri özünüzə olan güvən kontekstində qurun deyib və bunu aşlayın övladlarınıza ki, gələcəkdə bu tip ciddi psixi pozuntulara yaşamasınlar. Dönün çevrənizə baxın. 90-cı illər, 2000-ci illərdə böyüyən doğulan uşaqlar, 2010-cu illərin sonra isə doğulan uşaqların əksəriyyətində ciddi ilə çox böyük bu tip problemlər var. Və bugün cəmiyyətdə sözün əsr mənasında sosial münasibətlərdə böyük bir dözümsüzlük baş verir. Bu dözümsüzlüyün dolayısıyla ardınca da insanlar arasında
ciddi psixi pozuntuların həm keyfiyyət, həm də kəmiyyət baxımından negatif yöndə yüksəlişini hamımız ətrafımızdakı insanlarda müşahidə edirik. Buna görə də, əziz dostlar, bunun qarşısını ala bilmək üçün bu məsələni daha çox bilməmiz lazım və daha çox fərqli yanaşaraq bundan sonraki periodda doğulan uşaqlarda, övladlarımızda bu düşüncələri dəyişməmiz lazımdır. Daha bir videonun sonuna gəldik dostlar. Videoya baxmanızı məsləhət görürəm. Baxdıqdan sonra isə bəyənsəniz kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Gələn videolarda görüşmək üzrə.